Şəkinin Oxud kəndində 44 günlük vətən müharibəsində şəhid olanların xatirəsini yaşatmaq üçün bulaq kompleksləri açılıb. Vətən müharibəsində 3 şəhid verən və 7 qazisi olan kəndin sakinləri şəhidlərin unudulmaması üçün belə bir təşəbbüs əl atıblar. İlk öncə şəhidlərin məzarı ziyarət edilib, gül dəstələr düzülüb, dualar oxunub. Sonra şəhid Məhərrəm İbrahimlinin xatirəsinə inşa edilən bulaq kompleksinin açılışı olub. Açılışda icra hakimiyyətinin səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin Şəki bölməsinin rəsmiləri, kənd icra nümayəndəliyi, şəhid ailələri, qazilər və sakinlər iştirak edib. Çıxış edənlər vətən müharibəsində qazanılan qələbənin tarixi əhəmiyyətindən, şəhid Məhərrəm İbrahimlinin qısa, lakin şərəfli həyat yolundan bəhs ediblər. Tədbir iştirakçıları daha sonra şəhid Asif Əhmədovun xatirəsinə inşa edilən bulağın açılışını ediblər. Çıxışlarda Azərbaycan ordusunun qəhrəmanlığından, şəhid Asif Əhmədovun gənclərə nümunə olan qısa, lakin şərəfli ömür yolundan danışıblar. Sonda bulağın qarşısında xatirə şəkli çəkdirilib. Bu şəhidlərin qanı bahasına, canı bahasına alınan torpağı son damla qanına qədər bayrağımızı, bütün varlığımızı qorumağa, hazır olmağa hazırıq. Həmişə onların hər bir dövlət nümayəndəsi olaraq, onların hər gün, hər bir dərdinin sərsində oluruq, onlara daim yardımcı oluruq. Yəni, bugün onlar tək deyirlər, tək olan şəhidlər deyir, bütün xalqın şəhididir, bizim şəhidlərimizdir. Allah dövlətimizi qorusun, Allah xalqımızı qorusun, əsgərlərimizi qorusun.